Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel mursalin. Nebiyyina Muhammedin ve ala alihi ve ashabihi ecmain. Rabbi şirah li sadri ve yessir li emri ve ahlul uqdeten min lisani yefkahu kavli. Aziz Müslümanlar. Peygamber sallallahu aleyhi ve sellemin bir hadisini danışacağım ve onu kısa olarak izah edeceğim. Hemen hadiste Resulullah sallallahu aleyhi ve sellem buyurur. Sizden biriniz bir mümini Allah rızası için sevdikdə, qoy bunu ona bildirsin. Həqiqətən bu, dostluq münasibətinin möhkəmlənməsi üçün daha xeyirli və mehriban davranışın sürəkli olması üçün daha münasibdir. Gəlin özümüzə sual verək. Bu hədisdə deyilənə əməl edirikmi? Diqqət edin, əgər əməl etsək, müsəlmanlar arasında olan dostluq münasibəti möhkəmlənər, onlar bir-birləriylə mehriban davranarlar. Təəssüflər olsun ki, müsəlmanların bir çoxu Peyğəmbər sallallahu aleyhi və sələmin bu əmrinə itaət etmədiyi üçün bəzi müsəlmanlar arasında nə dostluq münasibəti qalıb, nə də mehribansılıq. Bəzilərinin sevgisi Allah rızası üçün yox, tabiçiliyində olduğu böyüklərinin rızası üçündür. Əsl müminin sevgisi isə yalnız Allah rızası üçün olmalıdır. Mən Peyğəmbərimiz sallallahu aleyhi ve sellemin bu əmrini yerinə yetirərək məni dinləyən hər bir mömin qardaş və bacımıza səmimi qəlbdən bildirirəm ki, mən sizi müsəlman olduğunuza görə Allah rızası üçün çox sevirəm. Gəlin baxaq görək, bizim bir-birimizə olan sevgimiz ixlasla olduğu təqdirdə bizi hansı mükafat gözləyir? Hədislərin birində Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Qiyamət günü uca Allah belə buyuracaq. Hanı mənim xatirimə bir-birini sevənlər? Bugün heç bir kölgənin olmadığı bir gündə mən onları ərşin kölgəsi altında kölgələndirəcəyim. Digər hədisdə də Rasulullah sallallahu aleyhi ve sellem demişdir. Kim Allah rızası üçün sevər, Allah rızası üçün nifrət edər, verdiyini Allah rızası üçün verər, aldığını Allah rızası üçün alarsa, imanını kamilləşdirmiş olar. Nəticəyə baxın, Allah rızası üçün sevən insan qiyamət günü kölgə altında olacaq. İmanı kamil olacaq. Yenə bir hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, bir kişi bir kənddən başqa bir kəndə qardaşını ziyarət etməyə gedir və Allah subhanahu teala onun yolunun üstünə bir mələk göndərir. Mələk ondan hara getdiyini soruşur, o da qardaşını ziyarət etmək istədiyini bildirir. Mələk ondan Sənin ona verəcəyin mi var və ya ondan alacağın mı var deyə soruşur. O, xeyr, mən onu ancaq Allah xatirinə sevirəm. Ona görə onu ziyarət etməyə gedirəm, deyir. Onda mələk ona belə cavab verir. Mən Allahın sənin yanına göndərdiyi elçisiyəm. Sən onu sevdiyin kimi Allah da səni sevir. Diqqət edin, Allah rızası üçün mümini sevməyin mükafatı. O qədər də Allah səni sevəcək. Həmsinin qüdsü hədisdə uca Allah buyurur, Mənim xatirimə bir-birini sevənlərə mənim sevgim vacib oldu. Mənim xatirimə bir-biri ilə əlaqə saxlayanlara mənim sevgim vacib oldu. Mənim xatirimə bir-birinə nəsihət edənlərə mənim sevgim vacib oldu. Mənim xatirimə bir-birini ziyarət edənlərə mənim sevgim vacib oldu. Mənim xatirimə bir-birinə yaxşılıq edənlərə mənim sevgim vacib oldu. Mənim xatirimə bir-birini sevənlər qiyamət günü nurdan olan minbərlər üzərində duracaqlar. Peyğəmbərlər, siddiqlər və şəhidlər onlara belə bir məqamda olduqlarına görə qibtə edəcəklər. Bir-birini Allah rızası üçün sevməyin fəzilətinə bir baxın. Həmçinin Səhih hədisdə Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, müsəlman bəndənin yanında olmayan qardaşı üçün etdiyi dua qəbuldur. Dua edənin başı üstə təyin olunmuş bir mələk vardır. O, qardaşı üçün dua edib hər dəfə xeyir dilədikdə, mələk, amin, sənə də onun misli qədər çatsın, deyər. İndi gələk əsas məsələyə. Nə edək ki, müsəlmanlar arasında qardaşlıq, mehribansılıq olsun, bir-birini Allah rızası üçün sevsinlər və sonda da cənnəti qazansınlar. İndi deyəcəyim əməli, təəssüf ki, müsəlmanların bir qismi ya bilərəkdən unudub,
ya kiməsə təqlid edərək unudub, ya da inatkarlığından dolayı yerinə yetirmir. Hər üç halda günah kazanır. Peyğəmbər sallallahu aleyhi ve sellem bizə o mehribancılığın, qardaşlığın, birliyin açarı sayılan elə bir mühtəşəm dua öyrədib ki, bunun sayəsində biz nəinki qardaşlığı, hətta axırda bayaq dediyim kimi cənnəti də qazana bilərik. Peyğəmbər sallallahu aleyhi ve sellem demişdir. Canım əlində olan Allaha and olsun ki, siz iman gətirməyincə cənnətə girə bilməzsiniz. Bir-birinizi sevməyincə iman gətirmiş olmazsınız. İstəyirsiniz sizə elə bir şey öyrədim, onu yerinə yetirdiyiniz zaman bir-birinizi sevəsiniz, bir-birinizə salam verin. Möhtəşəm dualardan biridir, əziz qardaşlar. Salam, bir-birinizi görəndə Əs-səlamu aleykum və rahmatullahi və barakatuh deyin. Sonda Allahdan istəyimiz budur ki, bizi Allah xatirinə bir-birini sevən, Allah xatirinə bir-biri ilə əlaqə saxlayan, Allah xatirinə bir-birinə nəsihət edən, Allah xatirinə bir-birini ziyarət edən və Allah xatirinə bir-birinə yaxşılıq edən qullarından etsin və bunun sayəsində bizi öz dostlarının cərgəsinə daxil etsin. Subhanak Allahumma və bihamdik. Əşhədu ən la ilahə illə ənt, əstəğfiruka və atubu iləyik.